iyunun 22-si saat 17:40 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Güya Ermənistan silahlı qüvvələrinin Qarayiman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutulması barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Qarşı tərəfin yaydığı bu məlumatı qəti surətdə təkzib edirik deyə nazirlik əlavə edib.